biz insanlara düzgün yer təbliğ eləyək ki, insan bura gələn adam həqiqətən yaxşı nəticə əldə eləsin. Vəbşi özüm də bu reabilitasiya sisteminə çox bərk minnətdarlığım var açıqı da. Yəni, mən özüm də vaxtıyla bu xəstəlikdən əziyyət çəkmişəm. Çox yaxın bir dostum əziyyət çəkirdi. Çünki Elgizin özü bu yolu keçib, bizdən yaxşı, biz istərsəm insan deyib, o yerdə olmalıdır ki, bunu daha yaxşı başa düşürüm. Məcbur eləmirəm, nəsə eləmirəm. Özüm bir nümunə olaraq bugünkü gündə lüboy narkotikdən əziyyət çəkən insan üçün nümunəyəm. Məqsəd burada nədir? Məqsəd odur ki, bundan əziyyət çəkən insanlar var bugün və elə insan var ki, bəlkə bilmir belə bir yer var. Bu proses Azərbaycana gəlib çıxmayana qədər yəni, nə həkimlər bilirdilər nə inəmək lazımdır, nə psixologlar, nə psixiyatrlar. Onlar arz edirəm inşallah, uşaqlar, inşallah, mənə gəlir ki, yaxşı olacaq. Gəlin özümüzdə alışlayın. Bugünkü layihəmiz bağlıdır bizim Elgiz qardaşımıza. Elgiz qardaşımızın işi nədən ibarətdir? Biz bu günlər sizə bugün danışacağıq. Gəlmişik bizim fəxrimizlə, dostumuzla, Azərbaycanın fəxri, dünya güləşinin legendası adlandı. Yəni, bir o Azərbaycan dünyasının legendası, o çoxdan alıb o adı. Ancaq dünyada indi inşallah Hacı salib seçilən idmançılardandır, güləşçilərdəndir. Və bu təklif elə Hacının özündən gəldi bizə ki, qardaş, belə bir layihə var, belə bir iş var və həqiqətən çox vacib olan bir mövzudur. Biz bundan qabaq da bir mövzu toxunduq, o paylaşıldı və gəldi qardaşımızın yanına. İstəyərdim qardaşım, istəyərdim Hacı öz fikrini bildirsin, ümumiyyətlə, bu layihə ilə bağlı. Mən də salamlayıram hər kəsi. Deməli, həyat üçün şans belə bir reabilitasiya mərkəzidir bura. Çox yaxın bir dostum əziyyət çəkirdi belə bir xəstəlikdən. Amma şükürlər olsun ki, mənim dostum Elgiz qardaşın yanında burada uzun müddət müalicə alıbdır və şükürlər Allaha gücəldi. İndi həmin bir neçə belə bir filiallar var ki, filialların birinin rəhbəridir bizim qulam qardaşımız və bu da belə deyim də, yəni belə bir hallar olanda biraz adam narahat olur ki, deyəsən, çətin nəsə bir düzəlmə olar, çətin nəsə bir, amma elə deyilmiş və mən bu günləri doğrudan da şahidi oldum. İnşallah daha da ətraflı, Elgiz qardaşdan ətraflı inşallah göstərdiyi təkib göstərəcəyik. Belə, mən özü təqdim elə. Bu, vəbşə özüm də bu reabilitasiya sisteminə çox bərk minnətdarlığım var açıqı da. Yəni, mən özüm də vaxtıyla bu xəstəlikdən əziyyət çəkmişəm. Özü də bərk əziyyət çəkmişəm. Bugünkü gündə, yəni, mən 2017-ci ildə özüm bu reabilitasiyanı keçəndən sonra bu narkomaniyanın daşını attım, belə deyək də. Mən bütün həyatımı belə deyək, həsr elədim bu işə. Valla. Yəni, o dərəcədə mənim bu sistemə, reabilitasiya sisteminə bugünkü gündə minnətdarlığım var. Başqa cür o minnətdarlığı yəni mən göstərə bilmədim. Yəni, özün həyata dönüş elədir. Bizim bir dənə də belə proqramımız var da, indi 12 addım proqramıdır. Onun elə 12-ci addımı odur. Ki, bu prinsipləri həyatımızda tətbiq eləyərək, digər asıllara bu xəbəri çatdırmaq. Mənim də başqa bir məqsədim yoxdur. Sadəcə məqsəd odur ki, deyirəm ki, var çıxış yolu. Məcbur eləmirəm, nəsə eləmirəm. Özüm bir nümunə olaraq bugünkü gündə lüboy narkotikdən əziyyət çəkən insan üçün nümunəyəm. Elgiz, bu günləri həqiqətən mənə çox, niyə görə mənə üçün Hacı qardaşımdan təklif gələndə hamı bilir ki, biz Hacının özü də, mən də, biz hər yeri təbliğ eləmirik. Bugünkü günləri çox yerlər var, hansı ki,
çağırırlar da, nə bilim, dəstək də olan. Biz ancaq onu analiz edirik, baxırıq kimdir, nəçirdir. Çünki bu günləri həm onda, həm də məndə məsuliyyət var ki, biz insanlara düzgün yer təbliğ eləyək ki, insan bura gələn adam həqiqətən yaxşı nəticə əldə eləsin. Hacı qardaşımdan da demək olar ki, mənə bir kəlmə zəng vurdu ki, qardaş, belə-belə problem yoxdur, vaxt edinən gəlirəm. Çünki mən hacının, yəni bu məsələlərdə necə dəqiq olduğunu hamıdan yaxşı bilirəm. Həm də ki, hacı həm idmanında da dəqiqdir, həm də seçimində də dəqiqdir. Bir də ki, Elgizdən tanış olduq. Niyə istərsəmiz motivatorda da elə bir insanlar çəkilməlidir ki, hansı ki bu işi görüblər. Bu da hansı bir belə baxanda bir yoldur, hansı bir motivasyon bir yoldur və orada da hansı bir insan desəydi ki, mən o xəstəlik keçməmişəm, o biraz çətin olardı onu izah eləməyi. Ona görə bu mövzu, bu veriliş niyə görə maraqlı olacaq, niyə görə? Çünki Elgizin özü bu yolu keçib, bizdən yaxşı, biz istərsəmiz insan deyib, o yerdə olmalıdır ki, bunu daha yaxşı başa düşsün. Mən bu günləri hacı dünya çempionudur, Avropa ikincisidir. Nə qədər şey var. Ancaq hacının məşqləri, hacının keçdiyi yolu hacıdan gözəl heç kəs onu danışa bilməz. O mən danışa bilmərəm. Ona görə bu mövzuda da səndən gözəl insanlara başa salmaq, səndən gözəl bu yolun motivasiyası. Məsələn, bugünkü günləri bu necə deyim, bu həyata dönüşün bir şeydir. Adı da elə ona uyğundur. Yəni qoyduğun reabilitasiya mərkəzinin adı da ona. Bəli, həyat üçün şans. Mən istəyirəm, necə olub, nətər olub? Həm bizdə mövzu olar Simo olaraq Elgiz qardaşımızdır və sənin Simonda o biri dostlarımız, qardaşlarımız hansı ki biz orada gözləyirlər və minlərlə milyonlarla insan hansı ki bu xəstəliklərlə hal-hazırda mübarizə aparır. Mən xəstəliklə mübarizəni yəni demirəm bir dənə o insanı demirəm. Onun qardaşı, onun atası, onlar hamı, bütün nəsli demək olar ki, o adamla mübarizə aparırlar da. İndi hal-hazırda bizə həm xəstə olanlar baxacaq, həm də həmin o adamlar ki, hansı ki kömək olurlar, onlar da bizə baxacaqlar. Ona görə bizim kanala da bunu olun. Elgizin hal-hazırda burada gördüyümüz yerlərdə reabilitasiya mərkəzinin ünvanı, reabilitasiya mərkəzinin sosial şəbəkələri hamısı var. 8 dənə filial var və hər filial müdürü o barədə danışacaq. Hal-hazırda buradan keçən 12-ci dərəcəni keçən uşaqlardırlar. Ona görə burada stimul da var onlar üçün bugünkü günləri. Və o stimul da nədir ki, filial müdürü olacaq. Yəni o ən azından həm həyata qayıdacaq. Həyatdan başqa da o bildiyi işlə məşğul olacaq da. Yəni söhbət bir dənə də belə bir şey deyim ki, yəni filial müdürü, proqram rəhbəri, smen rəhbəri, digər mülahizə konsultant bunları heç nəzərə almasaq da, yəni bizdə müalicə alıb çıxan uşaqları biz v любом случае çalışırıq işlə təmin eləyək. Hər bir halda. Yəni bizim elə onlar üçün yaxşı stimul. Это для них хороший стимул, что sabah bunlar işsiz qalmırlar. İşsiz qalanda insan problemli olur. Bəli, bəli, bəli. İnsan bir sənətə bəzi yerlər ola bilər ki, də məsələn müalicə alırlar, çıxıb gedirlər. Sonra ki o işlə təmin olunmurlar, başları qarışmır nəyəsə. Sonradan da yenə də o geri dönüş eləyirlər də, başa düşdünüz? Axı sən bir klub yaratmısan, buyurun keçin. Məkan bu bir məkandır. Hal-hazırda gördüyünüz bir yerdir. Həqiqətən bütün şərait var burada. Adam həm mən gəldim hacına bura gəldim. Heç demərsən ki, belə bir reabilitasiya gəlmişsən. Elə ki, dostluğumuzun bir məkanına gəlmişsən. Bir bağına gəlmişsən. Həm istirahət üçün, bir də burada məkanların əksəriyyəti belə bir formatdadır. 100%. Sən yaxşı tədbirlər təşkil edə bilirsən. 100%. Elə eləyirik də. Bütün ad günləri, şad günləri elə buralarda keçirdirik. Uşaqlar məsəl üçün kimisə ad günüdür. Meyxana ustadları gəlirlər, biz də burada yandı. Normal bundan sonra biz də gələcəyik. İnşallah, inşallah. Qardaşlar, bu insanlar keçmiş olsun, keçmiş olsun. Keçmiş olsun, keçmiş olsun, keçmiş olsun, keçmiş olsun. Deməli, bu adamlar hansı ki müalicəni alıblar və öz demək olar ki, necə deyirlər, o həmin o bəlaya qalib gələn oğlanlardırlar, tanış olun, həqiqətən. Bəli, bugünkü gündə bizim cəmiyyətə nümunədirlər. Ki, yəni, çıxış yolu var, bu işləyən bir prosesdir. Sadəcə, belə bir şey deyim, açığı, yəni, bizim əsas məqsədlərimizdən, əsas layihələrimizdən biri odur ki, bu cəmiyyətdə olan səhv yanaşmanı aradan da qaldırmaq. Bugünkü gündə narkomaniya xəstəlik kimi yəni, qəbul olunmur çox cəmiyyətdə. Düzdür. Amma pa faktu tarix bunu göstərir ki, bu xəstəlikdir. Və bununla, belə deyək də, düzgün proseslərlə, işləmək lazımdır. Hərə bir tərəfdən məsləhət verməklə deyil. Bizdə əsas rastlaşdığımız problemlər də budur ki, bugünkü gündə. Uşağı biz burada bərpa eləyirik, sağlam həyata qaytarırıq, sağlam düşüncəyə qaytarırıq, sağlam inanclara, sağlam dəyərlərə qaytarırıq, çıxardırıq cəmiyyətə, cəmiyyətin yanlış yanaşmasına görə
bu uşaq əldən gedir. Yəni belə şeylərdən də rastlaşırıq. Ona görə də yəni biz özümüz bugünkü gündə nümunəyik ki, biz verdiyimiz tövsiyələr, proqram verən tövsiyələr, reabilitasiya verən tövsiyələr işlək tövsiyələrdir. Yəni belə bu. Hacı, mən nəyə məsləhət verirəm? İndi biz qardaşlarla mən həqiqətən çox şad oldum ki, sizinlə tanış oldum. Allah kömək olsun. Yəni bu günləri yenə deyirəm ki, hər işdə bir xeyir var deyirlər və hər adam da istərsəm çalışır, nə ilənsə kömək olsun da. Biz burada Hacı ilə heç bir maddi nəsə bir gülmürük. Yəni maraqımız bu barədə. Bizim marağımız odur ki, faydamız olsun. Düzgün yolu göstərək və milyonlarla insan bugünə kimi çox kanallar var ki, hansı ki Allah onların canı sağ eləsin, təbliğ eləyirlər. Bəzi kanallar var ki, bu həqiqətən yaxşı işlə məşğuldurlar. Bizə də çoxlu təkliflər gəlmişdilər ki, yəni ki, bizim konsepsiya tamam başqa idi. Mən qeyd elədim ki, dostumuz var idi, Rüstəm Sovetsk uşağı idi, o idmançı, həm yaxşı rəqqas idi bizim ulu öndərimizin yəni qarşısında dəfələrlə çıxış edən bir adam idi. Həm rəqqaslığı bacarır, hər tərəfli və onun simasında o qədər o potensiallı uşaqlar var ki, hansı ki idmanda, hansı bir hansı ki prosta sadəcə bu bəlayla yox olub gedirlər də. Və əksəriyyəti də baxanlar mən tanıdıqlarım insan kimi, bir yəni necə deyim, bir oğlan kimi həqiqətən yaxşı uşaqlar olur. Yəni bəli. İki günləri həm necə deyim, sən o səmimi olan yəni bu problem nədir? O necə deyim? Kimsə onu bu bəlaya yoluxdurur da, başa düşdün necə? Yəni o bildin nədir? O qədər bu insan kimi o şey olur ki, o mən çoxun həmsinin əksəriyyətini də yaxşı tanımışıq da bugünkü günləri. Ona görə yəni mən gələcəkdə biz fikrimiz var ki, döyüş liqası yaradaq. Və burada məsələn biznesmen ola bilən var. Hacının dostu idmançı olub ki, ona idmançıdır və bu günləri görünə qədər idmançı var ki, bu bəlaya yoluxublar və reabilitasiya olurlar. Sonradan da nə istəyirlərsə, prosta bugünkü günlər ondan sonra bu professional idmanı qayıtmaq çox çətin məsələdir. Və biz gələcəkdə belə bir turnirlər eləmək istəyirik ki, Lubiski turnirlər olsun, nədir belə olsun. Və bu da gözəl bir motivasiya olacaq ki, o filiallarda olan uşaqlar üçün ən azından deyəcək ki, məsələn, mən indi hansı işlə məşğul olam, sənəm idmanımla məşğul ola bilərəm, filialı təmsil eləyə bilərəm, məsələn, hansı bir yarışda. O da yaxşı bir... Ay bala! Qıraqdan su içmə demədim, abala. Artıq bu cümləni övladlarınıza deməyə ehtiyac qalmayacaq. Bizim sizə şad xəbərimiz var. Övladınızın sağlamlığını düşünürsünüzsə, şəbəkə suyunun təmizliyini bizə həval eləyin. Necə ki bunu Dünya Karatesinin qara brilyantı Rafael Ağayev etdi. Eksklusiv sifariş ilə Türkiyədə istehsal olunan və Rafael Ağayevin adına həsr olunan Black Diamond su filtrlərini sifariş etmək üçün elə indi müraciət eləyin. Nəqd pulunuz yoxdursa, o da problem deyil. Artıq avadanlıqları ilkin ödənişsiz, faizsiz, komissiyasız. Üstəlik, daxili kredit şərtləri ilə, həmçinin müxtəlif taksit kartları ilə da əldə edə bilərsiz. İndi zəng et. Kampaniya məhsul bitənə kimi etibarlıdır. Telefon 055-255-9989. Inline az. Motivasyon bir fikir ola bilər də, layihə kimi də. İnşallah. İndi görsən, danışırıq, layihə gəlir də, fikirlər, fikir-fikir işlə gəlir, proyektlər gəlir. Qeyd elədim, düz qeyd elədim ki, əsas sən mən birinci təklif alanda ki, belə bir şey çəkək, belə bir şey göstərək, yəni mən birinci eşidən kimi yəni etiraz eləmədim, qəbul elədim, nəyə görə düz deyirsən. Çünki burada bizə qətiyyən nəyin kimi maddiyyat, belə şeyləri biz düşünmürük. Məqsəd burada nədir? Məqsəd odur ki, bundan əziyyət çəkən insanlar var bugün və elə insan var ki, bəlkə bilmir belə bir yer var. Düzdür. Yəni var ki, insanlar belə bir yer ki, yoxdur və ola bilər ki, var o yerin olduğuna inanırlar, amma nəticənin, belə deyiklər, işə boş şeydir də, gedəcəm və yaxud belə şey yoxdur. Yəni doğrudan da burada olan müəllimlər, burada olan qardaşların hamısı yəni bu şeydən əziyyət çəkəndir, amma bugünlər şükür Allaha hamısı bir filialın rəhbəridirlər, bu da böyük bir uğurdur. Ona görə mən bunların hər birinə təşəkkür edirəm ki, yəni belə bir xeyir işlə, belə bir gözəl işlə məşğullar çox. Çünki bunlar nə qədər ailələrini sevindirirlər. Qardaşlarını, bacılarını, analarını, atalarını, övladları olanlar var. Yəni böyük bir işdir. Yəni mən yenə də deyirəm. Həm də bundan qabaq belə bir protestlər olmadığına görə, belə bir sistemli format olmadığı, minlərlə adam gedib də hansı ki, onları qaytarmaq olardı. Onları məsələn, yəni bu günlər bu uşaqlarda alınırsa, yəni bunlarda alınırsa deməli sizdə də alınacaq. Yəni bu həqiqətən, prosta o insanın idarə iradəsi olmalıdır. Bir də iradədən başqa, yəni elə insan yoxdur ki, müalicə almaq istəməsin.
Çünki bu belə bir bəladır ki, o qədər insanı bu adamı, yəni istəyir ki özünü göstərsin, istəyir ki desin ki mən dönmüşəm, mən qayıtmışam. Məsələn, onun üçün də özünü sübut eləmək istəyir. Ona görə də bu yəni bir dənə müalicə azdır. Çünki biz dəfələrlə görmüşük ki, mən özüm Allah şahid olmuşam, dostlarımızda köməkliyi göstərmişik. 3 dəfə, 4 dəfə gəlib müalicə alıb çıxanda mən yenə kruqa qayıdıb, yenə də o məsələn, yəni o da məsələn o addımlar olmayıb, sistemləşməyib. Səndə ki sən necə sistemləşdirmisən, o bir dənə müalicə ilə deyil. Müalicədən başqa sistem olmalıdır ki, bu insan həyatda qalsın da, yəni o şeyə qayıtmasın da. Elə bu prosesin üstünlüyü ondadır ki, bizim bu apardığımız prosesimizin üstünlüyü ondadır ki, bizim reabilitasiyanı bitirib çıxan uşaqlar necə ki burada bu sevgini, qayğını hiss eləyiblər, bəlkə də həyatlarında birinci dəfədir. Eyni həmin o sevgini, qayğını, hörməti dalışıda davam eləyirlər hiss eləməyə biz tərəfdən, personal tərəfdən. Kim ki onlara nümunə olub vaxtıyla. Reabilitasiyadan sonra uca qardaşlıq, dostluq eləyir onlarla. Bu özü bir böyük bir stimuldur, böyük bir motivasiyadır uşaqlar üçün. Yəni. Həm də bu səndən gəlir, qardaş. Sən necə? Mən səninlə söhbət edirəm. Mən o qədər xoşdur ki. Mən məsələn özüm qardaşdan motivasiya alıram. Yəni ki, yaxşı mənada liderdən çox şey asılıdır. Bu günləri məsələn sən öndə gedirsən, sən o işi görürsən və necə deyim, sən necə düzgün, sən necə addımlayırsansa, onlar sənə baxırlar. Və hər biri də deyir ki, mən də elə olmaq istəyirəm, mən də istəyirəm belə olum, yəni düzgün olum, yəni filan şey, yəni çünki bu böyük bir vacib olan bir məsələdir. Başa düşürsən. Ona görə o sənin Allah razı olsun ki, yəni hazırlıq edilədi ki, yəni sən indi deyirsən də belə bir mərkəzlər yaranıb. Özün də vaxtı kəm o mərkəzdə, yəni sən özün hansı mərkəzdə? Mən Rusiyada qurtarmışam, Saratovda. Saratovda. Yəni orada da həmin qardaş hansı ki oranın rəhbəri idi, sənin kimi olaraq, bəli, yəni o bəli, bugünkü gündə həmin o kim ki mənə bu dərsləri keçib, kim ki mənə bu reabilitasiyanı keçirdib, hələ də yəni biz daimi əlaqədəyik, bəli, daimi hələ də mən öyrənməyə davam eləyirəm. Hələ də mən bu proqramı həyatımda tətbiq eləməyə davam eləyirəm. Sistemdir, və tətbiqlərin də yəni prinsiplərin biri də odur ki, yəni babuk qardaşları bastayanı sağlam istiqamət vermək nə ilə? Özüm sağlam istiqamətdə olmaqla. Mən bunları heç birisi məcbur dalımcaq aparmıram. Yəni nə mən nə digər bu proqramda olan uşaqlar yalnız özümüz nümunə olaraq yəni bizim başka arxamızda gələ bilərlər bu uşaqlar. İdmanda da belədir, biznesdə də belədir, bu sistemdə də belədir. Bu böyük bir sistemdir. Hansı ki bir insanları bir başa salırıq və bu insanlar var, hansı ki bilməyənlər var. Və indi hal-hazırda ki belə bir sistem olduğunu var bilənlər. Reabilitasiya mərkəz necə var məsələn də qurulub, gəlib burada məsələn. Amma necə işləyir bilə. Ancaq necə işləyir və hal-hazırda bugünkü perspektiva hansı ki sən yaradırsan, onları bilməyənlər də var. İnan mənə ki, bu günlər o qədər insan olacaq ki, bu perspektivanı, bu planı, bu sistemi biləndən sonra, çünki hər bir insan istəyir sistemləşmiş bir yerə getsin. İstər idmanda, istər biznesdə. Bu sistem, əsas o sistemdir. O sistem də səndə var. İndi biz bunu burada göstəririk və bu günləri nəticə aldığın adamla. Bir dənə sualım var sənə. Buyur. Bax, orca 2019-cu ildən bununla başlamışsınız, düzdürmü? Bu günə kimi də biz qeyd elədik tədbirən bir müəyyən bir planlar oldu. Bir layihə fikirləşməsində. Hansı ki, o stimullaşdırıcı, yəni bu sosial bir layihədir. Biz Hacı ilə bu məsələyə gəldik. Bir nəzər ki, bir dənə buna bitməyəcək. İnşallah qardaşımızın yarışı var. Yarışdan sonra böyük bir tədbir də eləyəcək bununla bağlı. İnşallah. Bu çox vacib olan bir məsələdir. Biz də bu sistem olduğuna görə gəlirik. Çünki niyə? Biz bir dənə biz az eləyirik. Çünki biz bunu bilmirik necə olur nəsə. Ancaq sən olduğuna görə bunu eləmək mümkündür. Bu günləri sistemində nə qədər adam 8 filan bilirəm. Neçə nəfər adam müalicə alıb? Çıxıb uşa. Yəni ümumi, bax məsələn, 2019-dan buna kimi nə qədər adam müalicə alıb? Onu yalan deyir. Sayını bilmirsən, düzdürmü? İndi nə qədər sayı varsa onu bir dənə araşdırarıq. Çünki niyə? O say bizim üçün mütləqdir sən statistikaya görə. Məsələn, bu günləri insanlar statistika aparırlar hər yerdə. Biznesdə, yəni bir dənə buna əlavə elə öz, yəni şeyədə o proqram var. Onu məsələn köməkliyi də göstərərəm ki, proqram formatı nəyə? Adam gələndə qeyd eləyirsən, deyirsən ki, bu günə kimi məsələn gəlib 100 nəfər, onun məsələn 100-ü də müalicə alıb, bu günləri 70-i mənim sistemimdədir. Onu da, yəni statistikanı göstərsən ki, özündən sonra çıxan adamların sayı nə qədərdir? Fikri başa düşdün, oca insanlar oca nəticəni göstərməlisən. O məsələn, hamı da nəticəni necə göstərilir? O da vacib olan bir şeydir ki, insan o gələndə yanı var, deyəsən ki, bax 8 filiala bu qədər adam gəlib, bu qədər müalicə alıb, bunun 30-u mənim yanımdadır, məsələn, də filial müdürüdür, 25-i işləyir, onu da məsələn hardadırsa. Yəni, mümkün də öldə 100-100 bir şey olsun, aydın məsələdir ki, statistika ilə deyəsən ki, 100-dən 100-ü müalicə alıb, bir də qayıtmayan, onu mən bilmirəm, onu sən bilərsən ki, müalicə alan adam. Müalicə alır səndə, düzdürmü? Sonradan həmin yola qayıdan olur. Olur, hə. Bax, o söhbət olur. Olur. Sən deyirsən ki, yox. Bəs elə biz də onu bugünkü gündə, ya açığı deyim, təəssüf ki, çox təəssüf ki, belə deyək də, yəni reklama
pasiyenti gətirmək üçün çox da elə ehtiyac yoxdur. Problem bilirsiniz nədir, ey qardaş? Problem odur ki, çıxandan sonra cəmiyyətin yanaşması səhvdir. Çıxandan sonra cəmiyyət yenə də yəni ki, buna bir xəstəlik kimi yanaşmır. Buna elə bir ki, bir nə bilim, kimsə elə bir ki, narkotiki kefindən eləyir. Axı, bu belə deyil, bunu tarix göstərib ki, bu keflə olan bir şey deyil. Yani, bu xəstəlikdir. Əgər mən sənə bir insulin şpristə hansı tanımadığın maddəni versəm, sən onun damar vasitəsilə vurarsan, yox. Ona görə ki, sən sağlam düşüncəli insansan. Əgər bu insan vurursan, o zaman deməli burada nəsə salamatçılıq deyil də, bu kefindən eləmir də bunu. Bunu cəmiyyət qəbul eləmək istəmir. Cəmiyyət qəbul eləmək istəmir, bir də mən sənə deyim. Sən mübarizə aparsan bu tərəfdə, bu məsələ ilə bağlı, biz mübarizə aparırıq, düzgünlüklə bağlı, məsələn, müalicə eləyirik, mübarizəmizi aparırıq. Və ondan sonra o zəif, zəif insanlar hansı ki, güclülər qalır, fikri başa düşürlər, onun davamını aparırlar sənin kimi, bizim dostlarımız kimi. Müalicənin çıxandan sonra bəzi qüvvələr var ki, hansı ki, onların marağındadır ki, bu zəhrimarı satsınlar. Var, var, o da var. Başa düşdünüz? Yəni, bu, əsas budur. Var. Və necə sən buradan təbliğat aparırsan müalicə üçün, müəyyən hissələr var ki, təbliğat aparırlar bunu satmaq üçün. Bəli, var. Fikir başa düşürsən, onu görən kimi bu adam budur. Çünki niyə? Bu, özü istifadəçidir və ondan başqa da əlavə olaraq satıcıdır. Fikir başa düşürsən, həm istifadə edir, həm də adam da artır axı. Sən necə burada dartırsan ki, müalicə ol, filialların sayını artıraq. Vallahi indi dövlətimiz görürsən də, bununla bağlı böyük işlər görürlər ki, yəni bu narkotika ümumiyyətlə biz həmişə yox demişik narkotikaya hər yerdə. Böyük də tədbirlərdə mən iştirak eləmişəm dövlət tədbirlərində. Şükür Allaha ki, bunun qarşısını almağa çalışır. Düzdür, nə qədər olsa da yenə də belə bir, belə deyək ki, səhv bir, yanlış bir şeylərlə mübarizə aparmaq, amma həmişə mübarizə aparmaq, əziyyət çəkir, hamı əziyyət çəkir. Amma bugünkü gün bizim məqsədimiz odur ki, bundan artıq əziyyət çəkənlərin belə deyək, yolunu, yol göstərmək, bundan deyək ki, müalicəsinin və yaxud da dərmanın yolunu göstərmək. Biz buradan çalışırıq ki, gücümüz buna çatır ki, bunu bu günləri göstərək, əziyyət çəkənlər görsünlər, bilsinlər. İndi onu indi göstərəcək sistemi. Hacı, qeyd etdiyim kimi, dövlətin işi ömrü boyu olub, bundan sonra da olacaq. Ancaq ki, bu günlərə dövlətə dəstək durmaq lazımdır ki, sənin simandan, qardaşın simasında, media insanların simasında ki, bu təbliğat daha da güclü olsun. Çünki 5 il bundan qabaq, 4 il bundan qabaq, nə bilim, 10 il bundan qabaq belə bir mərkəzlər yox idi, daha çətin idi. Ayında isə, maşallah, hamı mübarizəyə qoşulub və bu bəlanın ən azından polnüstü tam qarşını almaq olmasa da, ancaq mübarizə bugünkü günləri gedir. Yəni, əsl qalibiyyət budur da bugünkü günləri. Ən çox tez rastlaşdığımız komentariyalardan biri deyil o ki, kaş ki, sizi 5 il bundan qabaq tanıyardıq biz. Yəni, da sosial şəbəkələrdə yəni, belə rəylər tez-tez bildirir ki, kaş ki, 5 il bundan qabaq olardınız, kaş belə müəssisələr yəni, çoxdan ucu açılmış olardı. Ona görə ki, doğrudan da yəni, bu proses Azərbaycana gəlib çıxmayana qədər, yəni nə həkimlər bilirdilər nə eləmək lazımdır, nə psixoloqlar, nə psixiatrlar. Bugünkü gündə də həm hüquqi mühafizə orqanları, həm həkimlər, həm psixoloqlar, həm psixiatrlar bizim işimizə yalnız sevgi, qayğı, dəstək göstərirlər. Yəni bu 100% belədir. Hamıya təşəkkür və belə də olmalıdır. Və bir də belə bir şey deyim ki, daşı, yəni belə deyək də, təhsilli narkoloqlar var da, yəni daşı onlar da bizim tövsiyələri hər bir kəsə tövsiyə eləyir də, yəni ki, bu uşaqlar bilirlər, bu necə eləmək lazımdır. Bunlar özləri də keçiblər bunu. Problem odur ki, cəmiyyət qəbul eləmək istəmir. Problem, ən böyük problem. Mən heç bu işə başlayanda, açığı deyim, yəni, mən heç bilmirdim ki, ən böyük problemlər cəmiyyət tərəfdən gəlicək. Mən elə bilirdim, nə bilim, indi baxma da, narkotik istifadə edən uşaqlardır, kim sözünə xəsarət yetirər, mən belə yerlərdən təhlükə gözləyirdim. Də bu işə başlayanda. Amma heç oradan mən bir dəfə də 4 il içində, yəni bir dəfə də bir təhlükə, ciddi bir təhlükə olmadı. Ən böyük təhlükələr cəmiyyət tərəfdən gəlir. Cəmiyyətin yanaşmasıdır, səhv yanaşması. Ən böyük təhlükə odur. Heç kəs bilmir. Bizə, belə deyək də, indi mən nakolkalı, saqqallı, qara futbolkada durmuşam burada. Yəni, elə bir ki, bilsən necə deyim, yəni, Nitoşda ciddiyə almırlar. Fikirləşirlər ki, yəni, kimsə bu işi bizdən yaxşı bilər. Amma bu təkəbbürü kim olmasın, mən şəxsən yəni, bilirəm ki, Respublikada bizdən yaxşı bu işi görən insan yoxdur. Birinci ay çıxandan sonra bizdə 4 gün buradadır, 2 gün evdə.
Bu nəyə görə olunub? Birdən-birə mən qapını açsam ki, "Vso, davay dostum, sən sağ, mən salamat." O uzağı 2-3 gün özünü itirəcək də orada. Hər kəs bir tərəfdən, əsas da o qohum-əqrabada gəlir ki, məsləhət verməyə, bildin necə o xaloğlu, biboğlu, əmoğlu, eşidirsən mən narkotik bir şeydir, sən luşu içki çək, arada nə işə çək, zat belə şeylər. Heç nə olmaz. Nə içki, nə işə, nə o birisi, nə bu birisi. Həssas insan üçün heç bir psixoaktiv maddəyə istifadə eləmək olmaz. Yəni, kimi nəzərdə tuturam? Reabilitasiya mərkəzlərinin rəhbərliyi. Tək bizim reabilitasiya olmasın, digər reabilitasiyalar da olsun. Düzdür, hamısı yox. Bəziləri, mən də qeyd elədim. Bəziləri yəni, şeydə, pul məqsədi ilə digər hansısa bir məqsədlə açıblar. Amma ki, reabilitasiya mərkəzləri var ki, məsəl üçün 5-6 dənə mən tanıyıram, şəbəkələr. Hansı ki, yəni, bizdən yaxşı bu sağalma prosesini heç bir kəs bilə bilməz. Yəni, bu mümkün deyil. Belə problem də budur ki, bugünkü gündə. Bunu daşı cəmiyyət hardasa bilə-bilə də yəni istəmir bunu qəbul eləmək. Gənə də öz bildikləri kimi, öz şərtləri ilə sağaltmaq istəyirlər uşaqları. Yəni fikirləşirlər ki, bunlar indi məsələn qeyd etdiyin kimi, indi qara futbolkada, açıqdə məsələn. Bu nə bilir ki? Belə. Yəni bu elə deyil, çünki bu sistem var da, sistem də hər bir sistemin il tarixi var. Hansı ki, bəs desən 10 il bundan qabaq, 20 il bundan qabaq. O elə ola bilər, ola da bilərdi, olmaya da bilərdi. Bu dünya idmanında da elə şeylər var ki, 10 il bundan qabaq ola bilərdi, yoxdur indi var. Müəyyən şeylər var ki, hansı ki, yoxlayırlar, o vaxt yoxlamır, indi yoxlayırlar. Yəni dünya inkişaf elə-elə gedir və bu günləri də qabaqlar biz necə baxırdıq? Məsələn, mən özüm öz adımdan qeyd edirəm ki, iş adamları adından dedim ki, iş adamıdırsa məsələn bu günlər kostyum gülməlidir, qalsın. Ayısı, stereotiplər də stereotiplər, hə. Ancaq bu günləri biz tanıdığımız Steve Jobs kimi iş adamı var. Çox iş adamları var ki, hansı dünya çapında olan insanlar da onlar kostyum yox istədiyi kimi geyinirlər. Yəni bugünkü günlərdə çox iş adamları həmin o kostyum geyinən, qalsın geyinən adamlara dərs keçirlər. Yəni bu, yəni mənim özüm də iş adamıyam. Bunu mən yəni bugünkü günləri mənim tanıyan tanıyır. Mən lazım olan yerə kostyum geyinirəm. İndi sən də lazım olan yerə geyinirsən. Ancaq iş vaxtı biz elə yəni insan nə rahatdırsa, onundan yəni bugünkü gün görkəm o demək deyil. Əsas bilikdir. İnsanın o başında olan məsələsidir. Hələ ki Sovet hökumətindən qalan düşüncələrlə gedir də yəni biraz müəyyən proseslər hə gedir. Əsas nəticə qardaş. Əsas nəticə. Bugünkü gündə də şükür Allah. Çempion deyir məsələn, əsas odur ki, əsas bu ümumiyyətin nəticədir. Mən yenə deyirəm, geyimin də hər yerin öz yeri var da. Bugünkü günləri tədbirdirsə, aydın məsələdir. Kostyum. İş yerində məsələn bugünkü günləri mən yenə deyirəm, sənin görünüşünə yox, mən sənin işinə baxıram. Yəni gördüyün nəticəni əldə edirəm də, yəni ona uyğun. İnşallah mənə gəlir düzələn şeylər. Təbliğatdan çox şərtim mənə gəlir. Yaxşı olacaq. Biz keçək içəri də baxaq. Keçək, keçək. Çöl buradır, burada. Ha, baseyndir, orada baseyn, bağdır, böyük 3 hektar bağdır burada. Meyvə ağacları zadı, hər bir şey də yəni burada, hə. Oradan tutmuş ba belə yuxarı. Ha, hər bir. Biz içəri baxaq. Orada gəzinti falan olur da. Ha, olur, olur. Uşaqlar çıxırlar şey də, bağ bostanlar belə şeylər. Buranı göstərəcək. Yəni anasının park kimidir də gəzməyə. İnşallah. Burada sizdə nədir? Müdür otaqda. Hə, hə. Bu nə deməkdir? 500 dənə öz başınalıq. Hə, temalar var burada. Duran qardaşımız bu filialın rəhbəridir. Baxın da, yəni burada sistem nədir? Biz məqsəd olaraq bugünkü günləri müalicədən danışacağıq. Necə yoluxurlar o barədə danışacağıq. Yəni bu ola bilər ki, hansı yerlərdə danışılıb. Ancaq biz bu günləri biz motivatorda proyekt olaraq həm biznes olduğuna görə, həm layihə olduğuna görə biz sistemləri göstəririk və bu günləri biz bu sistem, sizin sistemi göstəririk və bu sistemin də ən yaxşı tərəflərindən biri də mənim üçün ki, müalicədən keçən adamı mümkün gün o kreslodan, bunu gördüyünüz bu, yəni hər bir insan istər-istəməz həyatda məsələn müalicəsini aldı, neysə geri dönüş eləmək istəyirlər. Ona görə mən biraz sənə dedim ki, bəs belə bir proyekt elə bilərik ki, idmanla bağlı, nəyəsə bağlı, bu adamlar idmanla məşğul olanlar, yəni yarışlar təşkil eləmək olar, onlara stimul olsun ki, mən filan yerin çempionuyam məsələn də. Yəni gör nə qədər idmançı var ki, yox bu məsələyə. Allah hamının köməyi olsun. Qardaşla bağlı istərim informasiya verəcək. Biz oturaq. Qardaş, deməli. Qardaş, deməli vaxtı ilə özü də bu xəstəlikdən əziyyət çəkib. Narkomaniya yox. Bunda problem qumar idi.
Bak, qumar idi. Yəni siz bir rakstan götürməyin bura. Siz biri bu tərəfdən götürsün, biri də o tərəfdən götürsün. Aha. Yəni problem qumar idi. Əsas problemi qumar idi. Yəni bəlkə əziyyət çəkirdi. Qumar da, içki də, narkotik də eyni şeydir. Yəni problem də budur ki, bugünkü gündə mən bunu deyirəm bir mütəxəssis kimi, nümunə göstərirəm. Yəni da o proses qalmayıb da. Yəni biz sübut eləyək ki, problem istifadə elədiyi maddə deyil, problem oynadığı qumar deyil, içdiyi içki deyil. Aha. Problem bunun yaşadığı həyat tərzidir və davranışlarıdır. Problem bunun hissləridir. Aha. Bu insan siz anadan gələndən 100 dənə hiss verilib Allah tərəfdən. Düzdür, bizim proqram dini proqram deyil, prosto da yəni məsəl çəkirəm. Siz o 100 dənə hissin 100-ünü də sağlam yaşaya bilirsiniz də. Aha. Biz amma bir həssas insan olaraq, asıllı insan olaraq onun 50-sini yaşaya bilmirik, bacarmırıq. Bacarmırıq da, biz 50 dənə hissi yaşaya bilmirik. Burada rehabilitasiya prosesinin nəticəsində biz əldə etdiyimiz prinsiplər o hissləri bizə yaşatmağa öyrədir. Prinsiplər bir dənə təsəvvür eləsən. Biz bunu 1000% bilirik, bu başqa cürə deyil, bu belədir. Bunu kim professorlar gəlsin otursun, nə bilmək, Harvard-ı qutaran gəlsin otursun, bu məndən razılaşmaya bilməz də. Yəni, mən bunun faktlarla hamısını göstərərəm, qoyaram qabağına belə. İndi mən, qardaşım, adın nə oldu? Adım Turan. Turan qardaşımız, biz bu məsələlərə çox şey bilmirik də. Biz belə bir ki, məsələn, burada ancaq narkotiklə bağlı müalicələr deyirək. Aslı burada qumar, içki, bəli, yəni tək bir narkotik deyil. Asılılıq da. Bəli. Adam olub ki, qaqa siqaretlə bağlıdır da, mən asılılığım siqaret atmaq istəyirəm. Biz siqaret yox, bari siqaret vermiş kimi. Yəni, o da bir şeydir də, belə asılılıq da yeri gələndə. Heç kəsə də məsləhət görmürəm. Deyirəm ki, onu da geri atasan da. Onda, o da ziyanlıdır. Sadəcə olaraq nə edirəm? O qumar asılılığı. Başa düşdün qardaşım. İndi deyəcəm qumarda da pul udmusan, nə onu bilmirəm. Yəni o qoyaq peşanlara. Nəysə. O necə oldu gəldi yanıva? Nətər oldu? Yəni o bir şey gəldi bura. Birdən görsən uşaqlar yığılıb qum, yəni olur da. Ya ya. Bunun qardaşı bizdə müalicə alıb. Doğma qardaşı bizdə müalicə alıb. O narkomaniya. Bəli, o narkomaniyadan əziyyət çəkirdi. Və mənim bunun üstündə də belə çıxmasın bir böyük qardaş kimi haqqım var idi. Yəni münasibətimiz var idi. Mən bunu yəni belə deyirdim, yəni başını alladıb gətirmişəm. Gətirmişəm, qabağına belə pis çıxmasın da, yəni yaxşı mənada müəyyən şeyləri qoymuşam ki, qardaşım, sən bizlə olmalısan. Nu, belə bir dəqiqə, bir iki dəqiqə yox, uzun müddətli belə deyək, söhbətin nəticəsində qardaşımız bizlə razılaşıb və qalıb 6 aylıq kursu da keçib. Keçib və bugünkü gündə də o həmin o momentdə gəldiyi momentdə məni məsəl üçün, bir yalancı kimi gördü, alladıb gətirdiyim üçün. Bugünkü gündə mən bilirəm ki, indi belə pis çıxmasın deməyim. Yəni, ancaq minnətdarlığı ola bilər, bəli. Ancaq minnətdarlığı ola bilər. Bu qardaş demək asan deyir, hamı birinə qardaş deyir. O əməldə lazımdır göstərmək. Yəni, bugünkü gündən hamı birbirinə qardaş, nə bilim, filan. Yəni, bunun 90%-i boş-boş olan şeylərdir. Ancaq bu günləri belə bir nümunəvi bir işdə, bu da həqiqətən insan hərəkəti ilə göstərmək tamam başqa bir şeydir. Yəni, qardaşım, bax, gəldin, keçdin müalicəni. 6 ay bəli, bəli. Yox, bu qardaşımız, deyim də, bu qardaşımız özü bir savadda insan olub. Çox qoçaqda bir oğlandı. Bu alındırdı da, yəni indi bunun fərasəti çatdı. 4 ay 15 günə bu rehabilitasiyanı bitirdi, tam kursunu bitirdi. Narkotik azmaz idi, ancaq ki... Hə, belə olur, aslında qumar idi. Problem ondaydı ki, mən özümü, necə deyim, bərbat həyat yaşadığımı yəni, etiraf eləyə, qəbul eləyə bilmirdim də. Çünki mən gələndə də məsələn fikirləşirdim ki, mən qumarbazam, bunlar üzr istəyən narkomandır, mənim bunlarla nə işim? Amma sonra bir 15 gün, 20 gün sonra mən gördüm ki, mənim problemim bunlardan da dərindir. Dəhşət, aslında elə bir şey, qumar inkarı dəhşət olur. Qumarbazam, sonra alkoqol dedim, mən içirəm də, yiyib içənə. Amma vallahi problem asıllıqdır, davranışlarımızdır. Öz başlanğımızdır, yəni ki, bunlardır. Gəldim, burada tanış oldum, belə, necə deyim, Elgiz mənə deyik, məsələn, belə şeylər eləmişəm. Sonra özüm dürüst başladım etiraf eləməyə ki, mən nələr eləmişəm valideynimə, öz üstəm, övladıma, ailəmə, ətrafıma, dostlarıma. Sonra gördüm ki, yox da, yəni, bu mənə bura lazımdır. Və mən gələndə heç vaxt fikirləşməzdim ki, mən bu yolu davam edərəm. Açıq mənim işim də belə, Allaha şükür, imkan verəsində, işlə üzü qoşmalardır, yəni ki, həyatımı yaşaya bilərdim. Amma sonradan, necə deyim, mənim şeylər, imtihanlarımı yazanda deyirdim, buradan bir dənə şəhətdən uzaqlaşa bilərəm, əgər burada süniliyi görsəm. Və şükür Allah, mən çıxdım, doğruna Allah şahiddir ki, yəni, qardaşlıq gördüm, saxqa, nəyəcəyə biz ikimiz, hamımız. Və bir ailə kimiyik də, doğrudan belədir.
Yəni ona görə bugünkü gün 2 ilə yaxındır burdayam. Mən özümdən mən çox yer işləmişəm açığı da. Allah şahidlə anlıcım. Yox, bu bilinir, danışıqdan bilinir zaten. Yəni işləmişəm də özəldə, dövlət işində də, amma heç vaxt özümdən fəxr eləməmişəm. Niyə? Çünki mən bilmişəm ki, bura mən layiq olan, layiq insan deyiləm. Aha. Mən onu bilirdim. Necəsə işləyirdim, amma bildim o deyil. Amma bugünkü gün mən yicinkə işdi ki, vallar uşaqları demişəm. Ürəyincə. Mən özümdən çox fəxr edirəm. Şəhər mənim valideynim mənə görəndə nəhayət ki gözü gülür. Mənə şübhə qoymur. Mənə fəxr eləyir. Mənə rahat yığır. Məsəl üçün bunları heç vaxt əldə eləməmişdim. Mən imkan da məsəl qazanırdım da evə də nəsə eləyirdim, amma heç vaxt mənə fəxr eləmirdi. Yalandan heç onlar onu hiss etmir. Deyirlər ki, məsələn, hansı bir sünnili, yaxdı nəsə indi, nəsə baş verəcək. Çünki mən avara həyat yaşayıram. Öz başına heç kimin mən fikrini qəbul eləmirdim. Heç kimin fikrinə necə deyim? Ancaq özüm də, yəni ki fikirləşdim ki, mən hamıdan ağıllıyam, mən tək bacararam. Mən məsələn gündən günə dibə düşürdüm qumarda. Fikirləşirdim ki, mən özüm bunu bacaracağam çıxmağa, alınacaq. Amma yəni ki, hər günüm yəni dala gedirdi. Yaxşı ki, mənim Allah şahid ki, ürəyim partlayıb, yəni ölməmişəm. Belə bir vəziyyətdə sağ olsun, Elgiz mənə gətirdi. Birinci başladım, istəmirdim, amma bugünkü gün heç mən burdan getmək istəmirəm. Və bu gün məsələn də açıq deyim də, səhər durmuşam ki, gecə uşaqları da qoymuşam, işimi yüzümü. Səhər bir iş var, işlə qədər, 8-də gedmişəm, 4 saat gözləmişəm, oradan getdim, indi bir işi gördüm, gəldim bura. Yəqin ki, bu sevgilən gəlir və... Bu stimul yaradır, stimul, mən də ki, görürəm ki, mənlə fəxr edirlər, mən fəxr edirəm, yəni ki, bura mənim üçün doğmadır. İndi sən bir dənə məsələ var ki, qardaşım, bu böyük bir sınaqdır, bəli. Çox böyük bir sınaqdır və bu sınaqdan keçərkən Allah Taala sizi sınayır. Və sınayıb da. Və siz bundan sonra o qədər insana kömək olacaqsınız. Siz özünüz vasitə olacaqsınız. Öyle yenə deyim ki, bu günləri hacının bizim dövlətimizin bayrağını qaldırmağı, yəni o bizim hamımızın fəxridir. Bu hamısı mən həmişə qeyd edirəm, deyirəm ki, sən deyəcəm, deyirəm ki, sən güləşirdin axırıncı o Olimpiya ikincisində. Mən bir dənə kadrlarım var orada ki, mənə bir şey bu güləşir, mən də bunun yanında, yəni adam o qədər emosiyalı olur ki, çünki bu həqiqətən biz bir oluruq və ona da stimul verən bizim xalqımızın hacının belə çox istəməyi sevgisidir. O daha da motivasiya da olur, daha da yaxşı məşq eləyir və o həmin o. Sizdə də həmçinin elə. Bu günləri siz ona qalib olmuşsunuz və sən nə qədər Turan qardaş kimi adam yetişdirirsənsə, sən ondan da stimul alırsan. O Turan qardaşın məsələn bu günləri özünün məsələn qumar işində kimlər ki bugünkü gün var, bu böyük bir bəladır. Çünki niyə? Gör nə qədər ailələr qalır. Gör nə qədər uşaqlar, balacalar. Başa düşür, onu səndən gözəl heç kəs bunu bilmir. Uşağa gəlirsən, baxırsan ki, bin uzmusan, bin uzmusan, ancaq pulu sən uşağa yedizdirə bilərdin. Aparmırsan kiməsə onun pulu vermirsən də. Yəni bu çox böyük bir bəladır. Və bu işdə sizin bu günləri motivator rolu daşımağınız, günkü günləri bu boyda təbliğat eləməyiniz, o Allahın bəlkə də sizə verdiyi ən böyük, necə deyirlər, o sənə verilmədi, mənə verilmədi. Başa düşürsən, hələmizin mənim öz funksiyam var, sənin öz funksiyan var. Bunların da funksiyaları bulardır. Belə bir şey deyim, mən uşaqlara deyirəm ki, biz doğrudan Allahın sevimli bəndə, biz nəfsimizlə cihat eləyirik. Bu şəriətdə də, yəni ki, necə deyim, sevgi ilə qarşı. Bizim nəfsimiz var, yəni ki, bugünkü gündə olur insan fikir. Amma ki, şükür Allah ki, biz nəfsimizə cihat eləyirik, getmirik o yola. Yəni ki, nə çətin günümüzdə olur, yaxşı günümüzdə olur. Amma gəlin, proqramın şokuna, yəni bizə öyrədilən gedişatı, bizə yol görsətdilər. Yəni, biz yolu bilmirik. İstəyir deyə hesab, mən istəyir, kimi istəyirlər, özüm hər şey, maddə olan hər şey ulusun, kimi istəyir ki, bədbaxt ailə çıdağılsın, övlad kimi fəxri olması, övlad olması. Amma məsələn, mən gecə özümə söz verirdim, səhər dururdum və mən yolu bilmirdim. Ona görə məcburiyyəm, bugünkü gün mənə yolu görsətdilər, yəni doğrudan da Allah çox şükür, yəni Allah nəzərində mənə gəlir. Tura, neçə yaşın var? 28. Övladın var, neçin hər? 2 dənə. Ay maşallah, Allah sağ olsun. O inşallah ki, mənə gəlir ki, bundan sonra daha yaxşı olacaqsan. Bəli, inşallah. Həm qardaşlıq öz yerində, indi biz də qatılmışıq sizin komandamıza ki, daha da yaxşı olsun. Və sizin kimi qardaşlar nə qədər bu qalada varlar. Orada bir günlə siz eləmişsə, deməli bu mümkün olan bir məsələ. 100%. Arada olurmu? Belə bir şeydə, indi bu siz də bu səmimi söhbət eləyir də burada. Məsələn, səndə də ya səndə də. İstərsəniz bu adam bu olur da, məsələn, siqaret çəkəndir, siqaret atır, arada görsən ki, istəyə olur da. Gəlir. Bir dənə yemək yedir, bir dənə bunun təbiyyəndir. Yaxud da bir sənətə, o adam məsələn, görür ki, yaxşıdır hər şey, o insan psixoloji olan bir şeydir də, məsələn. Hər şey yaxşıdır qaydasındadır, mən bir dənə bunu eləyim, elə bir şey olur. Belə bir şey deyil də, insan hamımız fikirləşməyin qabağında acizdir. Adi məsəl üçün, belə misal üzürsən, yatmaq istəyirsən, fikirdən olur ki, saatdan yatar. Fikir gəlir. Amma yəni bizə, mən öyrənmişəm ki, fikir gəlməlidir normal bir şeydir. Mən hərəkətimə güvənirəm. Məsələn, mən fikir gələ bilər ki, üzürsən, durum burada bir
anormal bir hərəkət edeyim, amma ki, məndə sağlam düşüncə var ki, bəli, bu eləmək olmaz və mən yerimdə otururam. Bugünkü gündə mənə fikir gələndə, bilirəm ki, o müvəqqətidir, o şeytandır. Aha. Belə bir şey, mən xəstəliyə uşaqları bilirəm, şeytan kimi baxıram. O bizdən mübarizə, biz, son nəfəs edən bizləndir. Ona görə, yəni mən inşallah 20 il də ayıq olandan sonra o fikir mənə gələ bilər, o şeytandır, o davam edir. Amma hərəkət bilirəm ki, biz hərəkət eləməliyik, dostlarım var, bura var, bura mənim evim kimidir, başqa yerlərimiz də var. Zəng eləyərəm, görüşərik başımızı, qədər müvəqqət bir şeydən. Mən yəni, bilirəm ki, fikrin qabanda biz acizik, bir dənə bizə nə kömür olabilir, hərəkət edir. Maşallah. Hərəkət bəkir, Allah şərait yaradıb, vasitə ilə öyrənmişik. Get-gedə böyüyə-böyüyə görürsün. Mən bir dənə bu sistemi bir dənə istəyirəm. Bilmirəm indi nə dərəcədə başa düşəcəklər məni. Bizim davranışlarımız, atdığımız addımlar bizdə hisslər formalaşdırır. O hisslər bizdə düşüncələr formalaşdırır. O düşüncələr isə bizdə fikirlər yaradır. Yəni, mən bugünkü gündə sağlam davranışların nəticəsində əldə etdiyim hisslərin sahəsində heç vaxtı narkotiki fikirləşmərəm. Mən yalnız dağıdıcı davranışların nəticəsində əldə etdiyim hisslər məndə narkotik fikri yaradar. Bu proqram bizə prinsiplər verib. Sadə prinsiplərdir. Yəni, anadan gələndə hər bir kəsə Allah tərəfdən verilən prinsiplərdir. Prosta narkotik istifadənin nəticəsində biz o prinsipləri saxta cəmiyyət tərəfindən yaranan prinsiplərindən əvəz eləmişik. Yaranan inanclarından əvəz eləmişik. Süni inanclarından. Öz belə deyək də, panyatimizlə, bildin necə? Onun üçün də bu proqram bizi qaytarır sadə insanlara verilən prinsiplər. Ən əsas bilsən nədir? Va, narkotik tərgitmək üçün sən heç vaxt inanmayacaqsən ki, birinci növbədə tənbəlliyi aradan qaldırmaq lazımdır. Mənsuliyyətsizliyi aradan qaldırmaq lazımdır. Öz başınalıqla azadlığı seçmək lazımdır. Heç vaxtı yalan danışmamaq və bir də heç vaxtı söz verməmək. Vəsələ, bu 5 dənə şeyi sən aradan qaldırsan... Bu 5 dənəni yadda saxladın. Sən heç vaxtı... 5 dənə, heç vaxtı fikrin olmaz ki, gedim nəsə bir sağlam olmayan bir addım atım və yaxud da ki, nəsə bir narkotik istifadə edin. Nə üçün? Biz bugünkü gündə elə bir dənə... Belə deyək də, düzdür, çətindir. Mən sutkada 4 saat yatıram, turan da həmçin. O necə atdın, necə atdın? Vallahi, gecə-gündüz bizim həyatımız, onsuz da biz narkotik istifadə eləyəndə, qardaşım, belə, onsuz da yatmırdır. Həyatımızda da belə pis çıxmasın yanında, demək, heç kəsin xətrinə dəyməsin. Onsuz da hər bir narkoman həyatına krest qoyur da. Elədir də. Bugünkü gündə mən durum düşüm öz həyatımı bərpa eləməyin dalıncaq, mən genə də onu bərpa eləyə bilməyəcəm. Mən prosta sadəcə özüm bir nümunə olaraq işləyib əziyyət çəkməklə, digər insanları sağlam həyata qaytarmaqla mən ümid eləyirəm ki, Allahın mənə rəhmi gələr, mənim həyatımı özüm mən bərpa eləmədiyim kimi bərpa eləyər. İnşallah. Bu proses yəni sadə bir prosesdir. Neçə yaşın var? 38. 38 yaşlıdır hələ səndən bir yerdə. Ailəlisən? Bəli. Uşaq? Bəli, iki övladım var. O istərsəniz ailə məsələlərinə şey oldu da, nədirlər, təsir göstərir də. 100%. O necə oldu, o bərpa eləyə bildin, yoxsa nətər? Yəni, özün dediyivə görə biraz çətin oldu. İnşallah ki, mənə elə gəlir Allahın köməkliyi ilə, inşallah. İnşallah. Bu, hər işin bir xeyri var Allahın köməkliyi ilə. Sən bugünkü günlər o tutduğun yolu davam elə. Olsa, mən, çünki biz bir saatdə yaxın tanışıq, ancaq o qədər insanda mənə maraqlıdır da. Sən də inşallah, inşallah, alındırmısan da. Ondan sonra da yaxşı gedəcək Allahın köməkliyi. İnşallah. Biz burada o bir yerlərə də baxaq. Çünki yerlər çoxdur, sonra orada gəzinti yerlərdə bax. Turan qardaşımız, alın da gözəl, özün də gözəl qazar. Yəni, həqiqətən, sağ olun. Turan gözəl. Yox, ötür. Biznesə aid olan məsələlərdə, baxmışsan, mümkün günləri filial müdür olmaq, necə olmaq lazımdır. Çünki bu aid məsələrdir ki, biz stimul veririk, motivasiya veririk və başa düşün. Və bu günlərdə müalicəyə gəlməkdən başqa, motivasiyadan başqa biz fərqli eləyəcək ki, müalicədən sonra nə baş verir? Bəli, bir kurs kimidir də, bir kurs kimidir. Məsəl üçün, kimsə gedir, tutaq ki, verir, ödəniş eləyir, 6 aylıq, 5 aylıq, 3 aylıq kurs keçir, sonra o kursun diplomu ilə gedib haradasa işləyir, müayiş alır. Eyni prosesdir. Baxın, gəlin burada necə prosesdir? Orada sertifikatlar var, içəri çəkərsiniz. Hələ bu bir filialın sertifikatıdır. Bu bir filialın sertifikatıdır. Ne saydı bu filial ucu açıqdır? Bir ilə yaxındır. Bir ilə yaxındır, bir belə bizim sertifikatlarımız var. Videolar, videolar. Məsələn, kimlər uşaqlara nə diplom versən, şəkillərdə var. Belə var, hə, var, var. Var, elə bir şey. Biz bir işə qoyarıq ki,
eləyirsənsə bundan sonra biraz onu təntəraqlı elə. Bilmem ne mənada deyə bilər. Çünki hər bir diplom adi kağız olsa da o çox vacib roldaş daşıyır. Biz özümüz necə həmişə nəsə əldə edənə sevinirik. Kağız deyə bir şey deyil. Sən bir dənə belə bir söz deyəcəm. Mən özümdə asılı insanım axı. Birinci növbədə hər tərəfdən negatif yanaşıram da mən. Yəni bu mənim xəstəliyimdir də. Yəni asılı xəstəliyi belə bir üzə verir. Hər tərəfə negatif yanaşmaq hər situasiya. Mən təntəraqlı deyirsən, onu bizə nəyə görə eləmirəm açığı bugünkü gündə? Fikirləşirəm ki, deyəcəklər ki, bunun nə olsun, 5-3 nəfər adam. Pristav bir dənə asıllığı var bir dənəsən. Bax, bu fikirlərlə bir üzə verir asıllı xəstəlik. Hətta 5-3 nəfər indi adam sağaltmışsan, sertifikatlar. Biz sən necə, belə fikirlər var bizdə. Sonra deyirsən, statistika niyə aparmırsınız da statistika? Bax, orada da həmçin. Mən fikirləşirəm ki, biz indi bu statistika aparsaq, kimsə fikirləşə bilər ki, bizim nəsə bir sağlam niyyətimiz deyil də, yəni özümüzü göstərmək niyyətində. Kiməsə yox, özün üçün. Bildiyim, ya, başa düşdüm. Özüm üçün belə təxmini bilirəm ki... Çünki mənə kim adam gələ bilər, məsələn, gəlsin, kimsə də takib etsin, dedi, qardaşım, nə qədər müalicədə aparmışsan? Ən azından sayın çıxardıb qoysam, özünün danışma sonunda sual yarana bilərdim mənim kim adamdan ki, bir dənə bunu göstər ki... Ələ bizdə. Yox, belə, mən bağışda sözü kəsirəm, belə, yəni WhatsApp-da bizdə qruplar var. Bax, bir dənə sən özündə sayıları baxa bilərsən də. 608 nəfər. Maşallah. Maşallah. Deməli başladı qalan 60 nəfər nə qədər ailədir? 608 nəfər ayın Bakuda da şeydir. Düzdür, o tək bizim sentrdən çıxanlar deyil, bizim tələbələrin də sentrləri var da. Bizim reabilitasiyanı keçib bugünkü gündə respublikada reabilitasiya mərkəzləri işlədən uşaqlar var. Bunlar həqiqətən yenə deyirəm, bunlar böyük bir iş görürlər. Həm də ki, yenə deyirəm, o mənə başa düşürsən nə mənada deyirəm istəyirəm ki, ən azından onu göstərmək lazımdır ki, iş gedir. Müalicə alanlar var, yəni bildin necə, yəni belə bu statistika lazımdır özün üçün ki, sabah yenə deyirəm, bu adamlar var ki, hansı ki səni, bu qardaşlarımız var ki, hansı ki görsənmək istəmirlər, adam var ki, görsənmək istəyir, çək məni, mən göstərəm ki, mən bunu eləmişəm, bu lazımdır bizə. Bugün sən deyirsən, orada cəmiyyət qarşılanmır, düz səhv yanaşır, qədər çox olsa, cəmiyyət. Görsənə qədər say adam çox olsa, o qədər görsətsin də məsələn tutar. O qədər mən naburat sadəcə sənə məsləhət görürəm. Başqa kanallardan başqa da, yəni öz kanalını yarat. Elə özün də bir var, bizdə belə TikTok. Brat, TikTok. Məsələn, prostum. Öz YouTube kanalını yarat. Aparıcı da özün ol. Bu da mənim sənə məsləhətim. Və orada məsələn, çünki onu məndən yaxşı, səndən yaxşı mən o heç kəs apara bilməz. Onu apar qardaşım. Elə özün görəcəksən də, indi bu şeyi bir ildən sonra deyirsən, Rüfət, yəni konkret olaraq şey verdin də, niyə görə? Çünki sən məndən yaxşı danışırsan. Yəni şey eləmirəm də, yəni xoşdur həqiqətən. Və bunu səndən gözəl bilən olmaz. Və kim ki çəkilmək istəyir, onları çək, qoy. Çək, qoy. TikTok söhbəti getmir. Kanal kimi də, YouTube-un özündə. Bildim, hə, bildim. Onu eləyən olmayıb da, başa düşdün necə? Onu birinci özün elə, o səndə tutacaq. Düzdür, çox adamın xoşuna gəlməyəcə o temam. Yəni, ancaq ki, onu elə də, yəni, fikri başa düşdün. Yəni, onu eləcən, gör nə qədər effekt olacaqsan da. O layihəvi tək birdə yox. Həm özümün media prostranstvo yaranacaq, öz şəxsi. O da olacaq. Sənə məsləhət onu eləyəm. Kanalın adı da bəllidir də, sizin reabilitasiyanın adından başlayın. Həyat üçün şans. Tutam sabahdan başla. Necə ki başladın, nə müalicəvi sabahdan. Bax, bunu mən məsləhət görürəm, sabahdan başla. Və bütün o uğurlu əldə edənləri yoxdur, kim uğurlu əldə edib. Onlara elə bir ad qoy, məsələn də, maraqlı olsun da, məsələn filan. Ən çətinliyi nə olubsa, onun üçün, onu qoy ilə yazı kimi də, başa düşdün, hələnin bir istoriyası var axıqda. O birilər nə qədər adam olacaq ki, kanala girəcək, baxacaq, özün kimisini tapacaq orada, özün kimisini. Və yəni gələcək müalicəyə. Yəni insanlara sən daha o şey göstərəcəksən də, məntiqlə. Heç bir şey, qəşək. Özünə bombanlar, bizim açıqızadənə ki, burada spalnidir, burada yatırlar uşaqlar, yatan yerdir. Buna bax, heysən. Super, buna bax, bravo. Bravo, pişiklər də var. Bizim hər evdə, mütləq şəkildə 3-4 dənə pişiyimiz var. İtlər yoxdur. İtlər də var. Deyək, qurban var qardaşımıza, onun bir dənə itləri var ki, gəl görəsən. Məndə də itlər var, onu görürəm. Həqiqətən, burada itlərimə salam göndərəm. Deməli, bir şey var, necə rahat izanır, buna bax, heysən. Yəni, burada aura gör nə qədər, baxın da, adi bir şeydir də. Elə evlər var ki, villalardır. Başa düşün, sən nə bilim, baxırsan kimlərdir də. Ancaq orada nə bir pişik uzanmaz. Bizə niyə? Çünki pişiyin qorxusundan, atmosferin qorxusundan ona girə də bilmirəm.
Adı bir psixoloji bir fikirdir də, düzdür mü? Gör, sən bura necə rahat atmosfer ola bilir, fişin yuzanmalı var da. Rahat yatıb da, yəni bu məqdir. Ona görə qardaş, halal olsun. Yəni baxın da, görün tərtəmiz qaydasında. Adı elə bir atmosfer ki, adam başına qoyub yatmaq istəyir burada konkret. Yəşək havası da zordur. Super, havası da əla.